Əziz və hörmətli izləyicilərimiz, hər kəsdən xahişimiz videomuzu bəyənək və abunə olaq ki, yeni xəbərlərdən hər kəs xəbərdar olsun. Öncədən təşəkkürlər. Qarabağdakı Rusiya sülh məramlı qüvvələrinin yeni komandanı yenidən dəyişdirilib. Konkret azın məlumatına görə Rusiya sülh məramlılarına yaxın dairələri istinadən yayılan xəbərdə bir müddət öncə bu vəzifəyə gətirilən Mikhail Kosobokovun general-leytenant Gennadi Anaşkinlə əvəz ediləcəyi bildirilir. Anaşkinin yüksək təcrübəli hərbçi Rusiya milli qəhrəmanı olduğu qeyd olunur. Anaşkin keçmiş Yugoslaviyada xidmət edib. 1-ci və 2-ci Rusiya-Çeçenistan müharibələrində iştirak edib. Anaşkinin komandanlığı altında olan qrup 2008-ci ildə Cənubi Osetiyada hərbi əməliyyatlarda iştirak edib. 2021-ci ildə Ermənistanı artıq 110 min nəfər tərk edib. Konkret az xəbər verir ki, bunu müxalif Ermənistan blokundan olan millət vəkili Vaqi Hakopyan jurnalistlərə açıqlamasında deyib. Onun sözlərinə görə Ermənistandan mühacirət kosmik göstəricilərə çatıb. Hakopyan həmçinin qeyd edib ki, Zəngəzur vilayətindən ciddi mühacirət başlayıb. Ən çox mühacirət məhz bu vilayətdən baş verir. Ermənistan hakimiyyəti kəndlərin boşalmasına səbəb olur. İnsanlar ümidsizlikdən yaşayış yerlərini tərk edirlər deyə millət vəkili vurğulayıb.